Aktrisa Xuraman Əlizadə və Tünzalə Əliyev arasında soyuq küləklər əsdi. Mənim Topuş bacıyla, yəni Tünzalə xanımla münasibətim yoxdur. İki aktrisa bir-birinə qənim kəsildi. Ax, mən sənə çörək vermişəm. Sən niyə çörəyə qarşı belə çıxırsan, nankörlük eləyirsən? Görəsən, kimlər iki rəfiqəni bir-birinə düşmən etmək istədi? Allah hər kəsin qabağını olsa çıxardı. Xuramanın sözlərinə görə, xına mərasimi üstündə bir sənət dostu onların arasını vurmaq istəyib. Güya deyirlər ki, mənim Tünzalə xanımla münasibətim yoxdur. O qədər mənim başıma belə şeylər gəlir. Tünzalə xanımla eyni çəkidə olduğumuz üçün problemlər bax bundan yaranır. Sənət insanları, səndən sənə ondan ona, yəni ona xına yazdıblar, sonra ondan götürüblər mənə, ya nəsə tərsinə bir şey baş vermişdi. Bundan xəbər tutan Xuraman Topuş bacıya zəng edərək məsələdən onu agah edib. Tünzalə zəng elədi, dedi, başıva dönüm, qadan alım. Mən səni çox istəyirəm, mən dedim, mən səni çox istəyirəm. Hətta övladımız olanı bir-birimizə zəng edib təbrik eləmişik. Hər şey pulla ölçülmür ki, qan arara görə mən durub o boyda aktrisa ilə, o cür gözəl xanımla münasibəti heç vaxt bozmaram. Məşhurun sözlərinə görə, onlar arasına çoxları nifaq salmaq istəyir. Kənardan eşidirəm ki, güya ki, biz ikimizə eyni çəkiliyi, bir-birimizə qibdə eləyirik. Yox, əsla yox. Xuraman üzünü ondan sonra kamerasına tutub, həmin sənət dostunun ünvanına ismarıcılar yolladı. Sən istəyirsənsə, əgər mənim aramı Tünzalə xanımla, digər aktrisa yoldaşlarla vurasan, sən bunu ümumiyyətlə bacarmayacaqsan. Rəfiqə sarıdan bəxti gətirməyən məşhur, həmkarlarının ona etdiyi xəyanətlərdən də danışıb. Yanımda neçə nəfər aparmışam özümdən xınaları. Sənət yoldaşım var idim, diktafondan birinin səsini yazıb mənə göndərmişdi ki, sənə çörək verdiyin gör, sənə haqqında nələr deyir. Mən o yanayı, mənim valideynlərim haqqında nəsə danışır, plan eləyir, dedim Allah bilsin. Mən heç nə demirəm. Axı, mən sənə çörək vermişəm. Sən niyə çörəyə qarşı belə çıxırsan, nankörlük eləyirsən?